suallara hazırsınız? Bəli. Qarşılar Çimnazda görmək onların neçə aqregat halı var? 3 aqregat halı var. 5, maye, bir de qaz. Qaz halında olan hansıdır? Mənim qaz halı var. Mənim hava. Qaz halı var. Hava, hava. Havada hansı qazlar var? Oksigen, karbon, azot qazı. Ondan sonra karbon. Bir təhsizli qazı. Bir təhsizli qazı. Bir təhsizli qazı. Karbon qazı 0% 3%. Oksigen qazı? 7%. En çok azot gazı. Azot. En az azot gazı. Məlim. En az azot gazı. En az azot gazı. Məhlum nədir? Məhlum deyim. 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 Qarşılığına, qarşılığı. Ozan, Ozanın kütləsi, Emeri. Mən niyə bilmirəm? Emeri 48. 48. Mən sual verim, mən sual verim. Yaxşı, sakit. Öğretmə, yaxınlaşdı. Fəzalə, 9-cu sınıf Fəzalə. Əsas qida elementinə götürülür. Elementi azot, fosfor. Gübrələrin əsas qida elementidir. Görəsən, kimə yaxınlaşırıq? Nurtat. 800 ev Nurtat. Nurtat, istəsəsə nəzəriyyəsini kim kəşf edir? Ed Arrhenius. Kim? Arrhenius. Arrhenius, Svante Arrhenius. Oksigen qazı kütləsi nə qədərdir? Nə bəyim? Oksigen 32. Ha, sağ ol. Bilirəm. 11-lərə yaxınlaşaq. Karbohidrat. 11-ci sinif sultanım. Karbohidrat, monosaxaridlər hansılardır? Riboza, fruktoza, deziksiriboza, glikoza. Glikoza. Bunun adını verəm. Aminlərin psixasiyalar haqqında danışın. Aminlər orta sürləri balıq yiyən maddələrdir. Ali aminlər isə 5000 maddələrdir. Ali aminlərdə karbon atımı neçədən başlayır? 12-dən böyük olaraq. Düz cavab verdi Sotane. Ozan qazın rəngi? Mavi, açıl mavi rəngi. Ay, sağ ol. 7-ci sinif Çimnaz. Sağ ol, Məlim. Asistən oxsaşanlar hansı turş əmələ gəlir? Oksalat. Oksalat turşu. İki əsası turşudur, oksalat turşu. Sevinç, də görək, suyun kütləsi nə qədərdir? Mən 18, 18, 18. 18 qram, 18 qram. Deyim, niyə görə mən? Niyə görə? Çünki mən... Məllim, mənim hidrogen 16 deyim, hidrogen də bildiyin şey alır seçim. O belə də 16 istəyir. Əsrində görək, təzyiq hansı maddələrin həll olmasına təsir göstərmir? Bək və mayələr. Aysa, hansılara bəs təsir göstərir? Qaz. Qaz alınır, qazlarında olan maddələr təsir göstərir. Bəsdə olduqda... Onun sinif Dilbər. Dilbər, Hə, tonluluq istəşəndə hansı turşu əmələ gəlir? Hansı turşu? Benzoy. Benzoy turşu. Yaxşı. Mələk. Alkadinlər izomeri hansı sınıf? Alkinlər. Alkinlər. Hansıdır formulu? Minus 2. Mayələrin, bəklərin həll olmasına temperatur necə təsir göstərir bəlkə maddələrə? Mən bilim. Artır. 11-ci sinif Eşanə. Polisaxarid nədir Eşanə? Hidrolit nəticəsində bir molekul atomundan çoxlu sayda monosaxarid əmələ gətirən karbohidrata polisaxarid deyilir. Nədir bu? Yaxşı. Ozon qazında neçə atom var? Ozon qazında 3 atom var. Bir mərhələli Bir mərhələri distasiyat edən maddələr, duzlardan hansısa bir mərhələri distasiyat edir? Mərhələri, turşular, bir də əsaslar mənim. Bir mərhələri hansı duzlar distasiyat edir? Duzlar, mənim qarşıq, iki qar, tək mənzəli turşular. Yox, nədən normal, normal duzlar. Bəs mərhələri hansılar edir?
riski xəstələridir və atəş hərarətində siklopentamet, siklopropan, siklopropan,